İngilis dilində necə dəbliəm şəlis danışım. Yəni ki bu cümləni çox tez-tez işdirsiniz və həmçinin özünüz bu sualı verirsiniz. İstəyirəm bu günləri o şəlis sözü üzərində bir qədər qalaq və baxaq əslində şəlis danışmaq nəyə deyilir. Çünki əksərən bizə dil mərkəzlərinin inandırmağa çalışdığı bir tezis var ki, şəlis danışmaq əslində ingilis dili səviyyəvin advance olması deməkdir. Yəni ki, sən yüksək Səviyyədə ingilis dilini bilmirsənsə, o zaman sən səlisdə danışa bilmirsən. Bu doğrudurmu dostlar? Qismən doğrudur, bəli. Ki, umsuz da bəli. Əgər bir insan intermediate-dan yuxarı olarsa, advanced səviyyəsində olarsa, bu insan təbii ki, səlis danışır. Amma lakin mümkündürmü ki, sən elementary səviyyəsində olub amma yenə səlis danışasan? Cavab bəli, olar. Səlis danışmaq əslində axıcı danışmaq deməkdir. Axıcı danışmaq nə deməkdir dostlar? Ağıcı danışarkən sənə minlərlə sözə ehtiyatlı olmağa ehtiyac yoxdur. Sən deyək ki, məsələn, 500 sözü bilib, onların mükəmməl şəkildə istifadə edə bilərsənsə, sən yenidən səlis danışıq çıxara bilərsən. Məsələn, hal-hazırda mən sizə Azərbaycan dilində danışıram burada. Mən çox da qəliz sözlərdən istifadə etmirəm. Yəni ingilis dili ilə müqayisə aparsaq, mən Azərbaycan dilinin advanced sözlərindən, intermediate sözlərindən istifadə etmirəm. Yəni deməli artıq bu günləri 5 yaşlı uşağın mənə qulaq asıb başa düşə biləcəyi şəkildə danışıb. Deməli dostlar, səlisli anlayışı ingiliscə səviyyə anlayışı ilə səhv salınmamaldı. Yəni bu demək deyil ki, sən yuxarı səviyyədə olanda səlis olursan, aşağı səviyyədə olursan, xeyr. Balaca bir uşaq düşünün, ingilis dilini öyrənir. Şəxsən mənim e, fərdi təcrübələrimdə bunu çox görmüşəm, bir çox hallarda canlı yayımlarında da demişəm bunu sizlərə. 4 yaşında, 5 yaşında, 6 yaşında uşaq, hətta məktəbə belə getmir. Onu valideynləri əyləşdirir gündə çox asan, maraqlı, cüzgü filmlərlə ingilis dili deyək ki, qarşısında və uşaq baxır. 6 ay, 1 il, il yarım. Və sonra da görsə uşaq çox gözəl şəkildə ingiliscə. Mən bunu şahid olmuşam. Və uşaqla danışanda görürəm ki, uşaq axıcı danışır, beynində tərcümə etmədən danışır, çəkinmədən danışır. Amma mən bilirəm ki, uşağın söz ehtiyatı elə çox da deyil. Amma bildiyi sözlə ehtiyatlı və gözəl şəkildə istifadə edə bilir. Buna görə də dostlar, səlis danışmağa bilginir səviyyədə mümkündür. Elementary də mümkündür və digər səviyyələrdə də. Həmişə sizə tövsiyə etdiyim storybooklar, hekayə kitabları var. Açın, çox uzağa getməyin, beginner səviyyəsini. Görün nə gözəl şəkildə, orada cəmi 300 sözdən istifadə edib gözəl ə, əsər ortaya gətiriblər. Burdakı cümlələri oxuyarkən baxırsan ki, bu uşaq normal inkişaf edir. Lakin o sayədə belə danışa bilirsənsə sən, bayaq da getdiyim kimi tərəddüd etmədən, tərcümə etmədən, səhv etmək qorxusu olmadan artıq sən Şərqistan danışan adamlara bilərsən dostlar. Hər birizə ular arzulu misal